Salam, hörmətli tamaşaçılar. Yenə qanunla biz sizin qonağınızıq. Həmişə bəlkə də elə mövzulara toxunmuşuq ki, ailə, məişət və ev problemləri, mənzil problemləri, aliment problemləri. Amma daha önəmli bir mövzu var ki, bugünə qədər ona toxunmamışıq. Bəlkə də boşanmaların elə mənbəyi oradan başlayır. Boşanma yaranırsa artıq ev bölgüsü oradan yaranır, aliment oradan yaranır. Bütün problemlərin özəyi olan erkən evlilikdən danışacaq. Bugün bəlkə də ekspertlərə baxanda Əli həkimi görüb təəccüblənə bilərsiniz ki, niyə qanunla biz verilişində məhz Əli həkim? Bəli, biz həkim dəvət etdik ona görə ki, qanunun az yaşlılara nigahına qadağa qoyduğu kimi tibbin də qadağası var. İstər psixoloji, istər fiziyoloji cəhətdən. Öncə ekspertlərimi təqdim edim və keçək mövzuya. Vəkillər kollegiyasının üzvü Nağım Məmmətli, psixoterapevt Əli Nağıyev və hüquqşünas Ərşad Sərdarov. Xoş gördük hər birinizi. Çox sağ olun. Nağım Məmmətli, başlayaq sizdən. Qanun nəyə icazə verir? Azərbaycan Respublikası Ali Məcəlləsinin 10-cu maddəsində göstərilir ki, nigah yaşı 18 yaşı müəyyən olunubdur. Aha. Yalnız istisna hallarda müvafiq icra hakimiyyəti orqanı həmin nigaha daxil olmaq istəyən şəxslərin arzusunu, eyni zamanda onların ailə vəziyyətini, digər halları nəzərə alıb nigah yaşını 1 yaş azalda bilər. Yəni 17 yaşına qədər bunu çəkə bilər 1 yaş. Digər hallarda yəni nigah yaşı artıq 18 yaş müəyyən olunubdur. 18 yaş. Bəli. Yəni 17 yaşa istisna hallarda. İstisna hallarda müvafiq icra hakimiyyəti orqanı rəyi olandan sonra bunun nigahını qeydiyyat orqanlarında rəsmiləşdirmək olar. Digər hallarda olmaz. Ərşad müəllim, 16 yaşında, 15 yaşında, hətta 14 yaşında belə evliliklər var. Təbii ki, o evliliklər varsa, o evliliklər məlumat üçün onu mən sizə qeyd edirəm ki, fakt üzrə, yəni keçən illəri, ötən illəri 481 qeyri belə nigahdan, erkən nigahdan, erkən nigah daxil olunub. Onlardan belə deyək, artıq həmən o erkən nigahdan olan analara 2000, 3000-dən artıq övlad dünyaya gətiriblər. Yəni bu erkən nigahdan analarından doğulan uşaqların 3000-dən artıq uşaq dünyaya gətirilib. Təbii ki, bugünkü gündə bu belə deyə aktual mövzudur, toxunmusunuz. Ona görə də bununla bağlı belə deyək, cinayət qanunvericiliyində birbaşa maddə nəzərdə tutulub. Səhv etmirəmsə 276-cı maddədir. Həmin maddədə birbaşa göstərilir ki, yəni nigaha məcbur etmə 2000 manatdan 3000 manata kimi cərimədir və 3 ilə də məhkumluq cəzası qeyd olunur. Amma eyni əməllərə görə yetkinlik yaşına törədilməsindən görə, yəni 18 yaş çatmayana erkən yaşda olanlara törətməsində 3000 manatdan 4000 manata kimi cərimədir və 4 ilə kimi azadlıqdan məhrum etmə cəzası göstərilir. Aha. Dəli müəllim, eşitdiniz, yaş həddi, qanunvericilikdə yaş həddi hansı həddi? 18 yaş, istisna hallarda 17 yaş. Çox maraqlıdır ki, bu tibbin qanunları nəzərə almaq təbii ki, tərtib olunub da, belə çıxır. Yəqin ki. Niyəsini mən deyəcəm, amma əvvəlcə Nizaminin oğluna nəsiyyəti yadıma düşdü, şeiri tərcüməsi deyir, ya fəqih ol, ya təbib. Hər ikisindən olsan daha ideal, daha yaxşı variantı. Belə bir məzmunda nəsiyyəti var. Fəqih, yəni o vaxtda din qanunları qanunluydu təbii, ona görə dini qanunların hüquqşünas deyə bilər, fəqihə. Təbib də olmaq ayrı bir maraqlı məsələdir. Demək, belə çıxır ki, mən siz oturanda hiss elədim hüquqşünaslar arasında ki, həqiqətən Nizami çox müdrik məsləhət vermiş. Demək, həyatın döngə və paralellərində mi deyim, tibbin qanunları ilə qanunşünaslıq səsləşməlidir. Həm psixologiya, həm fiziyologiya, doğrudan insan haqqında da qanunlar. Doğrudan, ona görə maraqlıdır. 18 yaş, mən niyə diqqətimi çəkdim, onu deyəcəm, ona gətirirəm. 18 yaş pubertat dövrün sonudur. Yəni, fikirləşin, pubertat dövrünə cinsi yetişkənlik dövrü. Elə bir dövrdür, dalğa təlatümlü dövrdür, bədən hələ sabitləşməyib, stabilləşməyib, hələ psixologiyanı danışmırıq, sırf fiziyologiyanı, çox ağlı qanundur. 18 yaş həm kişi, və həm qadın, həm oğlan və qız üçün cinsi yetişkənliyin başa çatdığı dövrdür. Bəzi alimlər 25 yaşın tərəfdarıdır. Deyilə daha ali yaşdır. Amma bence 18 yaşda bütün müdrik yaşdır. 18 yaşda bütün deməli tibb elmi onu səsləşir. Bilmirəm ki, pubertat dövr bitməlidir. Normal, sağlam orqanizmdə qızlarda 12 yaşda başlayır, oğlanlarda 14 yaşda başlayır. Adətən biz Azərbaycan və orta dairələr üçün, belə orta en dairəsi üçün.
bu yaşdan başlayır, ta 18-də bitir. Yəni 18 yaşda yeni nəsil törətmə qabiliyyəti kamilləşir. Aha. Əli müəllim tibbi tərəfdən çox gözəl izahat verir və get-gedə də mövzu biraz da aktuallaşdıqca, daha dərinə getdikcə, yəqin ki, tibbin elə bir məqamları ortalığa çıxacaq ki, Əli müəllim oradan da daha böyük danışacaq. Amma mən qanun olmaz dediyi bir şeyin Azərbaycanda kütləvi olması. Yəni, var. Var. Yəni, bu tarixində olub, hesab edirəm ki, indən belə də olacaq. Amma nəticə itibarilə bununla bağlı mübarizə aparılsa, marifləndirmə işləri görülsə, eyni zamanda kütləvi informasiya vasitələrində bunun gələcəyə doğuracağı o acı nəticələrlə bağlı ətraflı məlumat verildikcə, demək, erkən nigaha daxil olmaların sayı azalır. Əgər əvvəllər, demək, statistika göstərir ki, hər 10 nəfərdən 3-ü, demək, nigah yaşından əvvəl ailə həyatı qururlarsa, artıq indi bu 2, bəzənsə, yəni 10%-ə qədər olur, yəni ondan yuxarı qalxmır bu göstəricilər. Eyni zamanda qeyd edeyim ki, bu əsasən nigah yaşından əvvəl ailə quran şəxslər kənd rayonlarında olan, kənd rayonları daha çox təsadüf eləmək olur Bakıya buna. Bakıya da gəlib çıxıb artıq. O çox az, yəni təsadüfi hallarda Bakı və Sumqay, eyni zamanda Gəncə kimi şəhərlərdə elə hallardan biz qarşılaşırıq. Bu əsasən rayonlarda olur. Bunun da obyektiv səbəbləri var mənim fikrimcə. Bu da ondan bağlıdır ki, 8-ci sinifi başa vururlar, təhsillərini davam etdirmək istəmir qız uşaqları. İşləmək də iş yeri də yoxdur, yəni evdə qalırlar. Artıq bunların düşünəcəyi bir şey qalır, o da ailə qurmaq. Amma bu şəhərdə olanda təhsilə maraq daha çoxdur, rəqabət var sinif yoldaşları arasında, oxumaq niyyətləri olur və eyni zamanda Bakıda maddi baxımdan, yəni şəhər yerlərində maddi vəsaitə ehtiyac daha çox olduğuna görə onlar daha çox təhsil almaq, gələcək perspektivlərini düşündüklərinə görə bu nigah yaşlarına biz demək olar ki, az rast gəlirik. Mən qeyd edeyim ki, 18 yaşından öncə nigaha daxil olan olma hallarından olduğunu biz qəbul edirik. Bir çox hallarda bu gətirib, yəni sonradan həmin şəxslərin məsuliyyətə cəlb edilməsinə səbəb olur. Belə deyək ki, mən özüm rastlaşdım bu yaxınlarda. 15 yaşında qızla ailə qurub, valideynlərin razılığı ilə. Demək, artıq qadın uşaq gözləyir, qadın məsəlxanasına müraciət edə bilmir. Bilir ki, polisə məlumat veriləcək. Aha. Və nəticə itibarilə doğuş vaxtı xəstəxanaya müraciət etmir. Ki, xəstəxanaya müraciət etsəm, orada həkimlər polisə məlumat verəcəklər. Məcburən, yəni belə deyək də, onlar hesab ediblər ki, məcburlar ki, doğuş evdə olsun və evdə ağır, demək, nəticəyə səbəb olur. Ölümcül vəziyyətdə məcbur qalıb bunu, demək, təcili yardım çağırıb xəstəxanaya aparırlar. Yəni, uşağın və ananın həyatını xilas eləmək olub. Amma bir çox hallarda görürsən ki, belə hallarda nə uşağın, nə də ananın həyatını xilas etmək olmur. Bundan sonra polis artıq 16 yaşına çatmayan şəxslərlə bədəkkə münasibətdə olmağa görə artıq cinayət məsuliyyəti var. Bəli. Həmin şəxslərin də yəni ailə qurmaq niyyəti olsa da belə, ailə qursalar da belə deyək, rəsmi nigahdan kənar, artıq onlar məsuliyyətdən yaxa qutara bilmirlər. Və ki, məsuliyyət cəlb edildi, məhkəmənin hökmü ilə onun barəsində azadlıqdan məhrum etmə cəzası təyin olundu. Əşrəf müəllim, buyurun. Təbii, yəni orada səfirimiz cinayət qanunvericiliyinin seksual xarakter törətmədə yəni təqsirli bilində 16 yaşı tamam olunan kimi bu maddə var. Təbii ki, əlbəttə ki, bu yəni maarifləndirmədir bugünkü gündə də bizim bugünkü məqsədimiz faktiki sadə dilinə bu rayon cəmaatı və yaxud bizdə Bakıda yaşayan əhalini maarifləndirməliyik ki, yəni bunlar öz övladlarını belə deyək, ilkin valideynlər bununla məşğul olmalıdır. Valideynlərlə bağlı məktəb direktoru məşğul olmalıdır. Və bugünkü gündə bir uşaq belə deyək, artıq 9-cu sinifdə, 10-cu sinifdə oxuyur, dərsə getmir. Gedirsə, maraqlanırsan ki, bu dərsə niyə gəlmir? Deyirlər ki, qızımız və nişanlıdır, artıq dərsə qoymuruq. Yəni bununla bağlı artıq belə deyək, məktəblərdə də məktəb direktoru olmaqla, təhsil naziri olmaqla əməkdaşları tərəfindən bu maarifləndirmə işləri mütləq aparılmalıdır və ondan başqa da biz onu bildirim ki, yəni belə deyək, bax o uşaq atadır, anadır. Elə olur, heç onlar özləri də bilmirlər. Qanundan tam uzaqdılar. Aha. 16 yaş tamam olur, hə, qızımı istəyən var, belə yərə bir kəsdir, nə bilim, ya imkanlıdır, ya nədir. Verirlər ərə, gedir, ailə qurur.
Amma sabah artıq bu dünyaya övlad gətiriləndə baxı rəsmiyyətə düşməlidir. Bəli. Bu uşağını doğum haqqında şəhadətnamə almalıdır. Bu uşaq sabah böyüyəndə məktəbə getməlidir, bağçaya getməlidir. Yəni bu məsələlərdə artıq gəlib dirənirlər. Onda da məcburdular ki, bu uşaq doğuş vaxtı xəstəxanada birbaşa hüquq mühafizə orqanlarına xəbər verirlər. Bəli. Bu da birbaşa prokurorluğu maddəsidir. Bu araşdırılma aparılmalıdır. Birbaşa cinayət işidir. Bunu... Təbii araşdırılmalıdır. Cinayət faktı, təbii ki, orada cinayət faktı var. Cinayət faktı araşdırılsa və məsuliyyətə cəlb olunmalıdır. Burada başqa yolu yoxdur. Ona görə də mən indidən üzümü tutub deyirəm bu valideynlərə ki, yəni bilsinlər ki, qızınıza toy edirsinizsə, öz arzusu ilə ailə qurursa, erkən yaşında, sabah xoşbəxt olsa, burada bilin ki, cinayət məsuliyyəti var. Yəni bu məsuliyyətdən çalışın ki, uzaq olun. Hansı haldasa gedib cinayətə dirənəcəksiniz, dayanacaqsınız. Təbii, təbii. Qanun qarşısında dayanacaqsınız. Əlbəttə. Əlməlim. Eşitdiniz, hər iki vəkil sonda tibdə gəlib dayandılar. Yəni, hər iki vəkilin gətirdiyi misal gəlib ora çatır ki, sonda azyaşlı uşağı artıq nə məsləhətxanaya aparmadılar, bəlkə də bunda virus daşıyıcısı idi, bunun qarşısını almadılar. Uşaq evdə dünyaya gətirildi, yəni körtəbii surətdə tibbi avadanlıqlar olmayan yerdə. Nəticədə az qala uşaq da anada ölür. Tib, bu sizin sahənizdir. Evet. Bilirsiniz, mən bayaq kimi müstəviyə qayıdacağım. Belə siz gözəl böldünüz verilişin əvvəlində, söhbətin əvvəlində fizioloji və bəli. Psixoloji tərəf. Mən fizioloji tərəf dedim, mən fizioloji tərəfdə biraz dərinləşdirim məsələni. 18 yaşa qədər cinsiyyət orqanları da tam öz yetkinliyi həddinə çatmış. Aha. Bu birinci məsələ. Birinci məsələ budur ki, bəli, üstəm qadının uşaqlıq yolu da, qadının o ərəblərin rahim dediyi fikir, Allahın rahim adına uyğun deyirlər, gözəl sözdür rahim. Ana bətni özü də uşaqlıq dediyimizə, uterus özü də tam inkişaf həddinə çatmayıb ki, bu hamiləliyi yerə gəlmişdən tam başa çatdırsın və yaxud doğuş vaxtı travmalar, cırılmalar olmasın. Yəni bu deməli birinci doğru tibbi tərəfi var bu işin. Bəli. Məsələn bu tərəf, ikinci tərəfdə var. Bu yaşa qədər biz zaten ginekoloq aparmırlar. Məsəl üçün uşaqlığın özünün quruluşunda anomaliyaları var. İnfantil uşaqlıq var. Hansı ki buna qətiyyən hamilə olmaq olmaz və əhəmiyyət hamiləlik bunu bu boru uşaqlıqdan kənar hamiləliyin sayı bu yaşda çoxdur. Boru hamiləliyi deyirlər. Bəli. Yəni bu ölümə aparan yoldur. Xüsusilə də tibb müəssisəsi müraciət edə bilməsə. Ona görə tibb elmi cinsi yetişkənlik dövrünü 18 yaş kimi qəbul edir ki, cinsiyyət orqanları fertil dövrə uyğun, yəni ki, yeni nəsil törətməyə uyğun yaş həddinə çatır. Xüsusilə qızlardan söhbət gedir. İşin dini tərəfinə toxunmaq lazımdır mütləq burada. Çünki biz dini psixologiya ilə məşğul olmağa məcbur oluruq. Pasientlərim gəlir, dini təfəkkürlü insanlarda, dindar dünya görüşlüdür. Və burada da iki baxış bucağı var. Mən bir həkim kimi o dinim dünya görüşünün müstəvisindən çıxışa baxanda da o insanların, o dindarların tərəfindəyəm ki, mövqeyinə alqışlayıram ki, onlar deyirlər ki, vaxtı ilə deməli böyük şəxslər İslam tarixində evlənəndə də çox kiçik yaşlı xanımlarla evlənməyiblər. Hətta din də bunu deyir. Baxın, iki baxış var. Məhəmməd peyğəmbərin həyatı ilə bağlı iki baxış bucağı var. Həzrəti Muhammed əleyhissəlamın Ayşə xanımla ailə qurması hekayəsi var da. Əbu Bəkirin qızı Ayşə xanımla evlənmə hekayəsi var. Çox maraqlıdır. Burada iki dünya baxış bucağı var. Bəziləri 9 yaş hətta adı çəkirlər. Ki bu hətta Ərəbistanda olsa belə, Ərəbistanda olsa belə bu tam yetişkənlik yaşı mən düşünmürəm bu barədə. Bir həkim kimi mövqeyimi ifadə edirəm. Hamının dini dünya görüşünə böyük hörmətlə. Amma digər İslam dindarları var ki, daha müstəvi, fərqli müstəvi yaşı. Onlar deyir ki, yox, hesablayırlar və böyük bacısının yaşından müqayisə edirlər deyə yox. Ayşə xanımı 17 yaş ən azı var imiş. Ailə quranda. Deməli, yetkinlik yaşına çatmışsın. Yəni, Məhəmməd Peyğəmbərin dövründən, Əleyhisselam dövründən başlayaraq, deməli, bu gözəl nümunəni gərək biz müsəlmanlar da əxs eləyəymişik. Ki, cinsi yetişkənlik yaşına çatmamış, tam yetişkənlik. Bir var cinsi yetişkənlik dövrü, pubertat dövrü. Bir də bunu izah etmək istəyirəm. Yəni cinsi yetişkənlik, cinsi formalaşma dövrü deyək də buna. Bir də var cinsi tam yetişmiş dövr, 18 yaş. Xüsusilə xanımlar üçün bunu belə vurğulayıram. Niyə? Başqa bir dini dünya görüşü də var. Qədim Vedik dünya görüşü var. Buna Varnaşram Dharm deyirlər. Yəni qədim dini dünya görüşü var. O Hindistandan süzülüb gələn, o bir var Adəm sivilizasiya xətti düşüncə tərzi, sonu İslamla nəticələnən. Bir də var İnduizm düşüncə tərzi. Orada da maraqlı bir düşüncə var. Deyirlər ki, qızlar 18 yaşdan, kişilər isə 25 yaşdan evlənə bilər. Kişilər üçün varnaşram, aşram var imiş. Məsələn, 25 yaşa qədər kişiyə brahmaçari deyirlərmiş, təhsil və təlim görməli imiş, ailə başçısı olmağa 25 yaşa qədər hazırlayırlarmış insanı. Və həm ruhi dünya görüş verirlərmiş, həm
dünyəvi dünya görüş, pul qazanmaq yolları. Bəli. 25 yaşından icazə verilən kişi xanıma toxuna bilərsən, ailə qura bilərsən kişilərə. Qızlar isə 18 yaşından. Ki, 5000 il əvvəlin düşüncəsi də, bizim İslamımızın qabaqçıl düşüncəsi də buna rəvac verir ki, 17-18 yaşından tez qızlara ərə vermək olmaz. Bu, fiziyoloji cəhətdən. Psixoloji cəhətdən gəlsək, qadınla kişidə bəli 4 yaş fərq var. Bəli, reklamlara keçək, reklamlardan sonra psixoloji tərəfini əlim əlimdə izah edəcək və intiharlara gedib çıxan az yaşlıların evlilikləri var, onlardan da danışılacaq. Reklamlara keçək. Reklamlar bitdi. Biz reklam fasiləsində Əli müəllimə yenə də müzakirə elədi. Əli müəllim psixoloji tərəfini izah eləyərdi. Çünki valideynlər əyləşib ekran qarşısında. Yəqin ki, valideynlər əgər əziyyət çəkib böyütdükləri övladlarının xoşbəxtliyini istəyirlərsə, onun xoşbəxtliyi ilə alabaşına, külbaşına, tələm-tələsi kiməsə qızımı verim yox, qızımın başını bağlayım yox. Bəli, başını düz deyirsiniz. Başını bağlayım yox. Sadəcə olaraq o qızım xoşbəxt olsun deyə. O ailədə doğrudan ana olmağa layiqli olsun deyə bir şey var. Sən onun psixologiyasını koruyandan sonra artıq ana ola bilməyəcək. Normal ana ola bilməyəcək. Vacib məsələdir. Mən onu demək istəyirdim. Bayaq elə ondan başlamışdım. Psixoloji tərəfdən, fiziyologiya ilə plus psixologiya götürsək ki, insan biopsixososial varlıqdır. Hələ sosial tərəfini qoyuruq kənara. Bioloji və psixoloji tərəflə uzlaşdıranda, həqiqətən də oğlanların 25, qızların 18 yaşında ailə qurması daha, deyək ki, minimal sərhəddir. İdeal variant deyil, ha, mənim zənimdə. Mənim zənimdə ideal variant qızın 22 yaşı, oğlanın 30 yaşına yaxındır. Bu mənim şəxs subyektiv fikrimdir. Amma fiziologiya və biologiya birləşdirəndə 18-25 niyə? Qız və oğlan, bir sinifdə oxuyan qız və oğlanlarda psixoloji yetkinliyi müqayisəsində qızlar 4-5 yaş qabaq olurlar oğlanlardan. Və 18 yaşında gənc xanıma təbii 22-25 yaş arası kişi uyğun gəlir. Nəinki, məsəl üçün, 18 yaşında olan. Ona görə mən belə düşündüm. Yəni, psixoloji yetkinlik nöqtəyi nəzərindən qızların 18-də psixoloji yetkin olma şansı çoxdur. Oğlanın ən azı 22-25 yaş arası. Amma bizdə... Bu, mən bunun tərəfdən. Bəli, bizdə amma bəli. Əlavə olaraq, Əlim müəllim sözlərinə qüvvət ola bildirmək istəyirəm ki, yəni, Avropa ölkələrinin bəzi ölkələrində 21 yaşdır nikah müddəti. Yəni, nikaha daxil olma 21 yaşdır. Daha müdrik yanaşmadır. Bəli, yəni belə hallar var Avropa ölkələrində hətta. Yəni, gözəl yanaşmadır. Orada var, 21 yaşda nikah qururlar. Yəni, indi bizdə 18 yaşlı, bu, məncə, yəni, bugünkü gündə indi qanun vericilikdə bu uyğundur. Sadəcə, Avropada cinsəl həyatın erkən başlamasına elə baş verirlər. Bəli. Bizdə çox vaxt milli mənəvi dəyər kontekstindən cinsəl həyatda erkən başlaya bilməz düşüncəsi var. Hətta qanunda qanunsuz əksini tapıb. Çox maraqlıdırlar. Düşüncə fərqlərdir. Buyurun. Mən bir əlavə etmək istəyirəm ki, bizdə kişilərin yəni o yaş problemi yoxdur. Yəni kişilər adətən elə 20 yaşından sonra ailə qururlar. Bir çox halda 24-25 özümüz də yəni biz qeyd elədik, hər birimiz onunla razılaşdıq ki, bizdəki qızlarla oğlanların yaş fərqi çox olur. Yəni bəzən 7-10 daha çox da ola bilir. Kişilərə bu problem yoxdur. Bu problem qızlar üçün, qadınlar üçün var ki, onlar 70 yaşına çatmamışdan demək ailə qururlar və nəticədə gəlib ona çıxarır ki, bu ərəvət arasında olan münasibətlər, mübahisələr artıq ailənin dağılmasına səbəb olanda qızlar artıq köməksiz vəziyyətdə qalırlar. Rəsmi nikahları yox və nikahlarını demək rəsmiləşdirməyiblər. Deyək ki, təzə də olsa qanunvericilikdə nikah müqaviləsi yox və nəticə etibar köməksiz vəziyyətdə qalırlar. Ona görə birgə nikah dövründə əldə olunmuş əmlakın bölgüsündə də iştirak edə bilmirlər. Deməli, hüquqi cəhətdən burada da problem yaranır. Problem olur. Əlavə olur, onu da bilim ki, Azərbaycan Respublikasının qanunvericisi, ailə qanunvericisində dəyişikliklər oldu da. Yəni, belə deyək, tibbi müayinədən keçmə bu mütləqdir artıq. Bəli. Yəni, görün, nə qədər nikaha daxil olmaq istəyənlərdə, bəzilərində nə qədər belə deyək də, tibbi problemlər çıxdı, yəni onlarla bağlı, müalicədə problemlər çıxdı və o nikahlar artıq rəsmi nikaha qəbul etmək mümkün olmadı. Ona görə də bu, belə şabaq xəstə bir uşaq dünyaya gətirməklərin qarşısını alır. Təbii ki, bu yaxşı olar ki, hamı yəni, nikah vaxtı gəlsin, o vaxt 18 yaşlar tamam olsun, indi kimin qismətindədir, ailəsini qursun, rəsmi nikahları olandan sonra artıq burada istər oğlan tərəf, istər xanım tərəf artıq belə deyək də, məsuliyyət daşıyacaqlar. Sabah bunların birgə nikah dövründə əldə olan əmlaklarını bölə bilərlər, əgər istəmərik problem olsun, yəni pis deməsən yaxşı olmaz. Yəni, belə bir problemlərin qarşısını almaqdan ötəri, yaxşı olar ki, bunların aralarında nikah müqavilələri olsun. Ərşad müəllim danışdıqca mənim yadıma, Ərşad müəllimin özü ilə birlikdə bir məhkəmə prosesimiz var idi, o yadıma düşdü.
Abşeron rayon məhkəməsində xanım 14 yaşında ailə qurmuşdu. Həmin o məqamda kişinin 32 yaşı var idi. Və artıq xanım yetkinlik yaşına çatanda, 28 yaşına çatanda kişi qocalmışdı. Və xanım başqasına vurulmuşdu. Uşaqlarını tərk edib getmişdi. Ata ananı məhkəməyə verib aliment də istəmişdi. Və çox qəribə bir yanaşma idi. O xanımın öz yanaşması idi. Məhkəmə prosesinə daxil olanda oğlanı mənə göstərdi, daha doğrusu kişini mənə göstərdi və dedi ki, Zülfiyə xanım, siz bunu mənə necə yaraşdırırsınız? Könüllü ailə qurmamışdı onlar. 14 yaşında bir qız bunu məcburən veriblər 32 yaşında bir kişiyə. 32 yaş və 14 yaş arası çox böyük fərqdir. Artıq qız 28-29 yaşına çatanda bu yaş yetkinləşib və özünü dərk eləyib, hiss eləyib ki, mən bundan qat-qat gözələm. Mədəran, o belə deyirdi, 14 yaşında artıq o biraz uşaq kimi olub. Yəni, fikri də indi sevinci hal ola bilər olub və yaxud məcbur eləyib veriblər. İndi onu biz deyə bilmərik. Deyə bilmirik. Amma indi onunla belə deyirdi, indi ailə qruplar sonda da gördünüz, gəldi, yəni belə problemə çıxdı. Bura gəldi, çıxdı. Qarşıza çıxıb mı elə bir hadisə? Oxşar bir hallar olmasa da ona bənzər hallar olur. Amma biz elə bir yaxınların, yəni məsələn ATV efirində də müşahidə elədik ki, qadın ailəsini qoyub gedibdi. Sonra da araşdıranda məlum olur ki, orada da məhz kişi ilə yəni qadın arasında yaş fərqinin çox olması, dünya görüşlərinin fərqli olması artıq siz deməli, qadın o yetkinliyə çatır, dünyanı tam dərk edəndə baxır ki, kişi ilə bunun arasında dünya görüşü fərqləri var, artıq maraqları uyğun deyil. Ona görə də belə hallar təbii ki, az olunmazdı. Və mən bir halda qeyd edim ki, bir çox hallarda o yaş fərqinin çox olmasından olması gətirib ona çıxarır ki, demək ki, kişi qadına bəzən dözümsüz münasibət bəsləyir, fiziki zor işlədir. Siz sualınızın əvvəlində qeyd edirdiniz, o intihar hallarını gətirib o çıxarır. Bəli, mütləq. Belə hallarla demək ki, hər bir vəkil rastlaşır. Əli həkim, buyurun. Cavan xanım, yaşlı kişi. Bunların arasında böyük bir mübahisə yaranır və sonda ayrılırlar. Tibbi cəhətdən nə təsir edir buna? Tibbi demək yox, daha çox psixoloji demək olar. Düzdür, burada fizioloji tərəflər də var, əsas məsələlər var, ona demək olar. Təbii, hər şey demək lazım. Həkim olmağım ixtiyar verir bunlar demək. Üzr istəyirəm bir şeyə görə. Mən bayaqlarım dedim ki, xanım məhkəmə zalına girəndə birinci sualım mənə bu oldu ki, o kişiyə bax, siz onu mənə yaraşdırırsınız. Bu artıq onun psixologiyasının yerini hər kim idisə, bu sənin uşaqlarının atası idi. Bəs onun uzun müddət bundan bir yerdə yaşamışdı. Artıq qəbul eləmişdi. Qəbul eləmişdi. Siz haqq qazandırmırsınız o xanımı. Bilmirəm, bəlkə də haqq qazandırmaq olar. Yəni, hər bir şeyə haqq qazandırmaq üçün gərək o durumda olasan. Təbii. Ümumiyyətlə, yenə də mən bilirsiniz, psixolog kimi məcburam dini dünya görüşü ilə işləməyə. Buyurun. Çünki insan ibarətdir onun dünya görüşündən. Və mən son vaxtlar pasientlər üçün dini dünya görüşlü insanlara çox rast gəlirəm. Və burada məsələ bu cürdür. Yəni, insan əgər ortaq dünya görüşünə malikdirsə, bəli, uşaqlar üzərində məsuliyyət hissi güclüdürsə, onda o zahiri görkəm və cinsəl tələbatı və psixoloji uyğunsuzluğu bəyanə gətirməyəcək. O məsuliyyətdən axıra kimi daşıyacaq. Mən də onun tərəfdarıyam şəxsən ki, uşaqlar anasız qalmasın. Amma yenə də həmin dini dünya görüşünə görə uşaqlar atada qalmalıdır əslində. Elə də olmuşdu. Çox maraqlıdır ki, məsəl üçün, anada uşaq İslama görə, mən bildiyimə görə təbii. Psixolog kimi məcbursa maraqlansam, dünya görüşünü insanı bilmək üçün. Və uşaqlar atada qalma iddiası var dünya görüşdə. Burada böyük məntiq var, gözəl məntiq var. Qadını məcbur edir ki, ailədə qalsın. Çünki qadın uşağı daha çox bağlı olur təbiət etibarilə. Amma gəlin belə danışaq. 21-ci əsrin qadını, seriallarla nəfəs alan 21-ci əsr qadını və cəmiyyətin qınağından qorxan 15-ci əsr qadını, 7-ci əsr qadını. Bunlar eyni şey deyil axı. İndi bu dəqiqə öz hüquqlarını bilən qadın obrazı var və o bilir ki, bəli, mən uşaqlarımı atıb getsəm, Allahı yox, düşünmür təbii. Cəmiyyət məni qınamağa heç haqqı yoxdur, getsin, hər kəs öz dərdini çəksin şəklində düşünür. Təbii, onda ayrılmağa haqqı var. Haqqı varmı? Var. Amma mənəvi cəhətdən doğrudur mu? Məncə doğru deyil. Bu ayrı məsələdir. Bir də bir məsələ var, kişilərin də məsuliyyəti var bu məsələlərdə. Ailənin dağılmasında kişi məsuliyyətini biz kənara qoyuruq, amma məncə bu doğru deyil. Yenə də psixoloji və ruhi görüşdən kişi evdə hamidir, himayədərdir. Təbii, qadın o himayəsini istəmirsə, təqil edə bilməz, amma o himayə şərətini elə yaratmalıdır ki, qadın getmək istəməsin.
Çox nazik məsələdir. Bu çox lətif məsələdir, psixoloji məsələdir. Məcburdur hər bir ailə başçısı psixoloq olsun azca, yəni psixoterapevt olsun. Hər adam psixoloq ola bilmir axı. Yaşlı adamdır. Tutaq ki, nəyisə o cavan xanım enerji var, nəsə tələb edir, nəsə istəyir, gəzməyə getmək istəyir. Yolu yenə də bayaq mən deyən məsələdir. Uzağı 5-7 yaş fərq olmalıdır. Bu bir mənalı 20-ci əsrdə onu gətirirdim. 20-ci əsrdə qayda budur. Kişi qadından böyük olsun, uzağı 5-7 yaş böyük olsun. Eyni sinifdə oxuyacaqsını olsunlar, çünki qadjetlərin əsrindəyik, maraq dairəsi əsrindəyik, istehlak düşüncəsi əsrindəyik, istehlak təfəkkürü eyni olmalıdır. İkisi də şərbət xoşlamalıdır. İkisi də şərbət xoşlamırsa, təbii yavaş-yavaş o daha böyük münaqişələ gətirib çıxarır. Sonra cinsi aktivlik yox nöqtəyi nəzərindən. İndiki gənc xanımlar kişilərdən, kişilərlə eyni dərəcədə cinsi mövzuda məlumatlı olmaq imkanına malikdirlər. İnternet var, kitab var, dəftər var, təbliğat var, eləmi? Və cinsi tələbatlarım niyə ödənmədi iddiasına gəlib çıxa bilər bu məsələnin bir hissəsidir. O da bir, əslində elə bir dini dünya görüşdə, dini dünya görüşdə də bu var ki, kişi qadının cinsəl tələbatını ödəyəmirsə, qadının ixtiyarı var, ondan ayrılsın. Hətta. Bu mənada, deməli, yaş fərqi ciddi, obyektiv, psixoloji, fizioloji məsələdir. Yaş fərqi 5-7 yaşdan o tərəf olmamalıdır. Olmamalıdır. Siz... Və qızı yaşında, deməli, el arası demişkən, xanımla ailə qurmaq iddiasında olan kişi fikirləşsin. Bəlkə bu mənim puluma, mövqeyimə gəlir, məni istifadə edəcək. Siz bu istehlakçı təfəkkür olur ki, heç də olmaz əşi, 5-7 il mən gənc qadın bədənindən yararlanım, sonra nə olar olar şəklində düşünür. Belə anlar da olur. Yəni belə yəni bu kişi xeylağının o təfəkküründə olan məncə balaca bir kiçik bir nöqsandır ki, böyük nəticələr gətirib çıxaran nöqsandır ki, mən qız övladım yaşlı olan xanımla ailə quranda yüz ölçüb bir biçməliyəm bu məsələləri. Siz inanırsınız, doktorun sözünə əlavə olaraq belə bir xanım olub, adını çəkmiş, müraciət eləmişdi mənə ki, bəs belə bir yaşlı kişi ilə mən görüşüb, xanımım var idi, haradasa o vaxt istədiyim bir 22 yaşı, bu olub, bir 6-7-nin söhbəti. Və kişinin də var haradasa bir, bəlkə də nəvələr var idi, bir kişinin haradasa bir 60 yaşı var idi. Maşallah. Hə, nəsə, xeyli görüşürdülər belə, elə. Bəs gəldim mən indi hüquqşünasıq da, həm də psixoloqu, sual-cavab nə var bundan çıxadırıq da, bu da başlayır danışmağa, bir saat bizə, bizə də məsləhətə mənasızdır, oturur məsləhət, nədir məsələ, bəs kişi artıq yaş dövrü keçir, belə elə, yəni artıq ölümcül vəziyyət bilmək olmaz nə qədər yaşayacaq, bəs mənə nə düşə bilər, nə edir, mən dedim, sizin nikahın yoxdursa, sizə heç bir düşə bilməz. Gör, bunun yəni fikri tamah məqsədi oydu ki, bu kişinin varını, dövlətini ələ keçirsin. Amma elə oldu ki, buyurun. Xanım getdi, avtoqaza törədədi, xanım rəhmədə getdi. Yəni, heç kəs həyatda sığortalanmayıb ki, bizim... sabahlarım başına hansı qəza gələr. Mən əlməlim, siz nəyəxlar... Mən böyük marifçidir Üzeyir Hacıbəyov. O olmasın, bu olsun, yadında salıqda. Onu bəli, amma yaşı çox az qoyub, 50 yaşı o qədər də... Yox, böyük yaş fərqində o iddiada bulunur. İnanırsınız, mən də yəni, belə bir həyatda rastla gəlmişəm ki, 22 yaşında, 24 yaşında qadın 48 yaşlı kişini bu sevir. Yo, həqiqətən sevgi, də sevir. Sevgi. Yəni istəyi də var bir-birlərinə. Görüşürlər də, yəni belə deyək də, yəni bir-birlərini qane edirlər onlar. Əli müəllim bayaq dedi ki, tutaq ki, hər ikisi şərbəti sevməlidir. Bir hadisə yadıma düşdü. 20 il evli olan cütlük biri o birisinə bir gün söz açılır və məlum olur ki, deyir, mən heç vaxt sosiskanı sevmirdim, amma sən hər gün mənə sosiska bişirirdin. Mən onu sənin sevdiyini zənn edib yeyirdim. Qadınsa deyir ki, mən elə bilirdim, sən sosiskanı sevirsən. Ona görə də mən o sosiskanı sənlə bərabər yeməyə məcbur olurdum. 20 il hər ikisinin xoşu gəlməyən bir təamı bir-birinə olan sevgidən yeyiblər. Bu əsas sevgidir. Biz ona görə məsələlərə toxunanda da qeyd edirik ki, bu erkən yaşında qızlar, nikahdan kənar ailə qurarkən burada valideynlərin yəni deyək ki sevgisi valideynlərin sevgisi valideyn, orada ardı. İnanın ki mən onu demək istədim. Yəni valideynlərin fikirləri nəzərə alınır. Bir çox olar valideynlərin sözlərindən çıxmamaq xatirinə, onlara qarşı gəlməmək xatirinə razılaşırlar və ailə həyatı qururlar. Amma 18 yaşından sonra ki artıq onun özünün müstəqil qərar vermək imkanı olur və öz könüllü sürətdə seçim edə bilir. O hallarda bir çox hallarda yəni biz görürük ki o problemlər 18 yaşından sonra ailə quran qızlar o problemlərlə qarşılaşmırlar. 14 yaşında və yaxud da 15-16 yaşında o
ailənin də ki, yükünü daşıya bilmədiyi bir dövrdə ailə qurur və nəticə itibarilə valideynlərlə qarşı çıxa bilmir. Artıq valideynlərin də deyək ki, o əli gücü işdən düşəndə, deyək ki, o qızına qayğı göstərə bilməyəndə, onun arxasına dura bilməyəndə qızın bütün problemləri ortaya çıxır. Qızın bütün problemləri ortaya çıxır. Amma bir şey də var. 14-15 yaşında və yaxud 16 yaşında olan qız bəzən valideyn qarşısında cəsarəti çatmır etiraz etməyə. Bu halda qanun nə deyir? Bizim hüquqşünaslarımız. Qanun deyir ki, ümumiyyətlə, nikah yaşına çatmayan şəxsi, eyni zamanda və yaxud nikah yaşına çatmış şəxsi məcburu ailə qurmağa məcbur etmək cinayət məsuliyyəti. Qız yaradır. Nə etsin? Qız heç kəsə dərdin deyə bilmir. Nə etsin? Ola bilsin ki, bu da... Könüllü, az yaşlı da olsa, könüllü ailə həyatı da qursa cinayət məsuliyyəti var. Məsuliyyətdir. Bax, nikaha girərkən bunlar... Öz xoşu ilə kimlənsə də ailə qursa, orada yenə də cinayət məsuliyyəti var. Aha, yəni o yaşda 16 yaşına qədər. Bəli, ona. Reklamlara keçək, reklamlardan sonra mütləq müzakirə eləyəcək hələ az yaşlıların intihara getməyinin səbəbini də açıqlayır. Reklamlar bitdi. Ərşad müəllim qeyd elədi ki, qonşular müraciət etməlidir. Tək qonşular yox, bilən şəxs. Bilən şəxs müraciət təbii etməlidir. Amma edirikmi? Mən ona bir misal deyim. Mən öz vəkili fəaliyyətində ondan rastlaşmışam. Aha. Keçdə qəsəbəsində demək, oğlan mənə dedi ki, bəs mənim istədiyim qızdır, onu məcburən demək, ailə qurmağa məcbur ediblər və bu Şarlı Sarayında onun toy olacaq filan günü. Aha. Yəni, Nizami rayonu icra hakimiyyəti də yəni, əməkdaşları eşidirlər. Mən dərhal bu barədə məlumat verdim. Nizami rayonu icra hakimiyyətinə rəsmi qayda dərzi yazdıq. Ərazi üzrə 23-cü polis bölməsinə ərzələ müraciət etdik və polis əməkdaşları, müvafiq icra hakimiyyəti, həm də Nizami rayonu icra hakimiyyəti əməkdaşlarıyla birlikdə həmin Şarlıq evinə getdilər. Demək, həmin toyun keçirilməməsinə dair iltizam aldılar həmin Şarlıq sarayının rəhbərliyindən. Eyni zamanda həmin ailəyə müraciət etdilər. Bütün ailə üzvlərinə iltizam aldılar. Demək, mənim iştirakımdan qızdan izahat aldılar. Və oğlan da öhdəlik götürdü ki, bununla yəni ki, gözləyəcəkdi qızın, yəni 18 yaşı ondan sonra ailə həyatı quracaqdı. Təxmini bu 6-7 ay bu məsələlər qaldı. Sonradan artıq qızı evdə yavaş-yavaş demək hazırlamışdılar. Aha. Bir gün oğlan mənə müraciət etdi ki, artıq toydu artıq, amma qız könüllü razılıq, öz razılığı, öz rızası ilə toylar oldu. Yəni, belə bir hal olmuşdu. Yəni, hüquq mühafizə orqanları, eyni zamanda icra hakimiyyəti bu məsələyə yəni, dərhal reaksiya vermişdilər. Yəni, valideynlər bildiyimi bəy babama vermirəm prinsipi ilə yanaşıb da. Yəni, cür... gözlərlər ki, 18 yaşı olsun, ondan sonra toylar verərlər. Yox, yenə də, yəni 6 aydan sonra yenə də həmin o bildiyini etdilər də. Yəni. Amma sonda bilmədilər ki, həmin məqamda, Əlməli, o qız psixoloji travma yaşayırmı? Məni məcbur verirlər mənim özümdən qat-qat böyük olan birinə və mənim həqiqətən sevə biləcəyim kəssə qıraqda qalır. Biz ümumiyyətlə, birinci 14 yaşında qızın sevirmi sualına verir, araşdırmaq lazımdır. Sevgi anlayışına bu yaş yetişkənlik imkan verir mi? Bu ayrı məsələdir. Amma ayrı məsələ, digər məsələ isə bəli, psixoloji zorakılıq və fiziki zorakılıq aspektidir. Artıq bu hüquqi müstəviyə keçir. Psixi travma alır. Buna biz psixi travma deyirik. Böyük psixi travma yaşamış insanlar. Bəli, mən fikirə özüm üçün bir araşdırmaq düşüncə eləmişəm, düşünmüşəm. Görək, gec evlənənlər mi intihara daha çox meyil edir, yoxsa erkən ailə quranlar mı? Məlum olub ki, erkən ailə quranlar daha çox intihara meyil edirlər. Yaş. Məsəl üçün, ömür boyu tək qalmış evlənməyənlər İntihar etməyə də bilərlər bir şərtlə, ciddi endogen depressiyası olmasa. Amma endogen depressiya yox, elə egzogen depressiya dediyimiz, yəni psixi travmadan alınan, zahiri səbəb bilinən depressiyada belə erkən yaşlarda intihar daha çoxdur. Çünki çıxılmazlıq, əlində sənət yox, bayaq çox gözəl qeyd edir. Əlində bir sənət yox, iş yox, ər də bunun döyül, mən 18 yaşında birdən ailək mən döyülməli deyilən, boşanır məsələn. Neynəsin? Rusça buna panelə mi çıxsın deyək? Yəni qadın bədənini satmaqla mı məşğul olacaq? O tərbiyəni almayıbsa özünü öldürəcək də. Bu intihar, ciddi, dərin depressiya məsələ, ailə qəbul eləmir. Bayaq o bildiyini babasına verməyən dizi valideyn. Ərə getdin, gora getdin kimi yanaşlar. Mən bunu qız övladları olan ata kimi deyirəm. Ki, qız övladları ailə təhsil almamış belə hələ ailə qurmamalıdır məncə. Yəni, qız övladına ailə təhsil vermək lazım. Bir valideynin əgər iki övladı varsa,
maddi imkanı yol vermirsə ki, ikisini də ali təhsil versin, qızını ali təhsil versin, oğluna sənət öyrətsin. Çünki milləti qızlar tərbiyə edir, analar tərbiyə edir, toplumu, qövmü. Ali təhsil olan, yetkinlikdən 22 yaşdan erkən ərə getməmiş analar milləti toplumu gözəl, yüksək tərbiyə edə bilər. Bəli. Hətta işləməsə, evdə otursa belə. Bəli. Bu məsələ, hətta, o intihara daha çox əlbəttə olar meyillənilir. Hətta hüquqşünaslarımızın ən çox qarşılaşdığı proseslərdən biri, yəni özüm də hüquqşünas olduğuma görə bunu deyirəm, erkən nigaha daxil olan qızlar boşandıqdan sonra nə edəcəyini bilmirlər. İxtisasları yox, peşələri yox, əllərində bir də ki, sənədləri yoxdur ki, gözəl müstəqil sürətdə işləyib ailəni dolandıra bilsin. Ona görə də bəzən həmin o az yaşlılar və yaxud da ki, 18, 19, 20 yaşında olan gənc qızlar nigahları pozulandan sonra ümid yeri qalır bircə alimentə. Bir çox hallarda da kişilər o alimenti vermirlər və verirlərsə həmin məhkəmənin müəyyən etdiyi məbləğin cüzi bir hissəsini verirlər. Yəni uzun bir süründürməsi, uzun bir get-gəldən sonra cüzi bir məbləğdə pul alırlar. Və nəticə itibarilə o da gətirib ona çıxarır ki, o az ödənilən məbləğ də həmin yəni qadının himayəsində olan az yaxşı uşaqların da tərbiyəsinə təsir edir, onların təhsilinə təsir edir, dünya görüşünə, sağlam böyüməsinə və s. Yəni o problemlər artıq gələcək nəslə də gəlib sirayət edir. Məsələn, cəmiyyətin məhəkdaşı yetkin, sağlam qadın olmalıdır. Bəli. Yəni ali təhsil görmüş, ümumiyyətlə heç olmasa təhsil görüb sənət əlində olan cəmiyyətin dayağı budur. Bu olmalıdır. Biz patriarx cəmiyyətin kişi nümayəndələri bunu keçməliyik ki, qadın gərək maddi və mənəvi cəhətdən kişidən asılı olmaya ailə qursun ki, rahat boşanıb başqasına dərə getmək şansı olsun sabah. Bəli. Sizi inandırım, hər dəfə bu verilişlərdən sonra bizə çox salim müraciətlər olur. Bu verilişlərdən sonra biz bəlkə də onlarla müraciətin şahidi olacaq bu qəbildən, yəni ki, məcburən və yaxud da ki, o düşünməyib, o dərk eləməyib 14, 15, 16 yaşında ailə həyatı qurublar, artıq peşmandılar. Onun çıxış yollarından bağlı təbii ki, bizə, sizə, Əşəf bəyə müraciət edəcək ki, biz bunu özümüz şahidi olacaq ki, çox salih insanlar bundan əziyyət çəkir. Bəli, əziyyət çəkir. Hətta Əşəf müəllim, intiharlar, yəni istəmədiyi adam... İntiharların da sözü, onu da bildirim ki, deməli, baxın, bunun ilk günahkarı, erkən nigaha daxil olan ilk günahkarı valideynlərdir. Valideynlər, yəni ola bilsin, indi bəziləri çoxsun deyəmərəm, hansısa ki, bu övladlar erkən nigaha ailə qururlarsa, onları yəni, maddi cəhətdə ola bilir, övlad, imkanı yoxdur baxmağa, övladı verir, yəni belə deyək də, ərə, loru dildə deyək, getdi qızım ərə. Sabahları fikirləşmir ki, bu qızı, bu maddi cəhətdə bir gün yaxşı ola bilər, iki gün yaxşı ola bilər. Sabah bunu da ola bilsin, atıb getsinlər. Yəni, o qədər olur ki, yəni, belə deyək də, Rusiyada və yaxud başqa ölkədə gəlirlər, zəng vururlar ki, anama bir qız tap gəlinəm, evlənəm, çıxam gedəm. Hə, tapırlar bir qız, heç görmür qızın üzünü. Gəlir, valideyni görür, nişanlayırlar, eləyirlər, ailə qururlar. Az yaşlı qızla, o da bilmir qanunu, bu da bilmir qanunu. Çıxır, gedir, deyirsən, qal valideynlərimlə. Və yaxud götürür, aparır bir aydan, iki aydan sonra yola salır, gəlir, məcburdur gəlsin ailəsinin üstünə. Ailəsi də elə olur, qəbul eləmir. Və yaxud qəbul eləyirsə, artıq bilir ki, maddi cəhətdən artıq buna ikinci yükdür. Bunu uşaq dünyaya gətirəcəksə, uşağa baxmalıdır, nəvəsinə, yəni qızına baxmalıdır. Bu artıq ümumi daha da bunu, belə deyək də, maddi cəhətdən daha da sıxıntıları çoxalır. Ona görə də ilkin valideynlər gözü açıq olmalıdır və yaxud valideyn onu qəbul eləməsə, xanımın yolu nədir? Savad yox, diplom yox, təhsil yox, uşağına baxa bilmir. Ya uşağını uşaq evinə aparıb verəcək, qəbul eləməsələr, başqa yolu yoxdur. Özünə məcbur olub intihar etməlidir. Burada başqa yol, yəni bu yol axırı yəni ona gedib çıxır bəzən. Və yaxud da tamamilə pis yola düşəcək. Təbii. İnsan alverinin qurbanı olacaq. Bəli, başqa bir yol yox. Böyük əksəriyyəti məhz insan alverinin qurbanı olanlar, Ənaq müəllim, yəqin siz də bilirsiniz ki, erkən nigaha daxil olmuş qadınlardır. Bəli, o qadınlardır və sonra da məcbur qalırlar, bunu bir peşəyə çevirirlər. Artıq bir dolanışıq, yaşamaq üçün bir vasitəyə çevirirlər. Bir məsələ də qeyd edim ki, məhz 18 yaşa çatmamış qızların ailə qurmaq niyyəti ilə kiminləsə münasibətdə olması, yəni yaxınlıq eləməsi və gətirib ona çıxarır ki, sonradan həmin ya oğlan tərəfdən bu ailənin qurulmasına razılıq verilməyəndə və ya qız tərəfdən artıq qız
o arada olan münasibətləri içində saxlayır. Və ya da ki, bunu biləndə artıq məcbur qorxur. Yəni ictimai qınaqdan, valideynlərin qınağından, ətrafdakıların bundan xəbər tutmasından qorxur, sarsılır və o intihara gətirib çıxarır, öz həyatına qəsd eləyir. Əsasən bax çoxsaylı intihar halları bax bu qəbildən olan şəxslər bunu törədirlər. Valideynlər övladlarına dəstək olmalıdır. Onlara yəni doktor da bəyan vurğuladı ki, ilk növbədə təhsillərindən təhsilə böyük qiymət verməlidir. Xüsusilə də qız uşaqlar. Bəli, onlara yük kimi baxmamalıdır. Bu qız biz cahiliyyət dövrü ərəblər deyilik ki. Biz yerə baxırıq. Bəli, yük kimi baxırlar. Qız yükü, duz yükü deyirlər. Əslində sonda valideynlərə ən çox yaxın olan qızlar olur. Və doktor, yenə də mən üzrümü sizə tuturam. İntiharın hüquqi tərəflərdən izah etdiyi hüquqşünaslarımız. Amma tibbi tərəfdən də var. Psixoloji travmanın o həddə gəlib çatır ki, artıq insan özünə qəsd etməkdən belə uf demir. Yəni, insan əgər özünə qəsd edirsə, artıq bu elə bir pik nöqtədir ki, buradan o tərəf çıxılmazlıq yox. Çıxılmazlıq görür. Ümumiyyətlə, intihar səbəblərindən biri də neçə yaşında ailə qurmağa nasib olmayaraq, ümumiyyətlə, insanın başına gələnlərə nasib olmayaraq, Allaha güvənib inana bilməməkdir. Çünki axı bizim bir çıxış yolu görmədiyimiz yerdə Allah minlərlə qapı aça bilər. O mənada mən çox zaman pasientlərimə bu inamı, bu inama qapı açmağa çalışıram. Bu əqli yolla da mümkündür. Yəni intihar o səbəbdən olur ki, insan Allahla daxili ünsiyyətini qura bilməyib. Az yaşlı qız necə heç valideynin də ünsiyyət qura bilmirsə? Valideynin məsuliyyətidir ki, bəli, az yaşlı qıza 6, 7, 8, 9, 10 yaşlarından etibarən Allah var, Allah səni sevir, Allah səni bizdən çox sevir, Allah sənə bizim sənə verdiyimizdən daha artıq nemət bəxş edəcək. Allah həmişə ətəyindən tut, unutma deməlidir. Sizcə, yəni, sizcə 13-14 yaşında qızını yük kimi bilib, kiməsə başından gəldi, verə biləcək adam. O Allahsız valideyni təbii ki. O övladınla ticarət edən. Qız həmişə rəfiq olmalıdırlar. Yəni, bir-birlərini başa düşməlidirlər. Yəni, sirləri olmamalıdır. Yəni, qızının anasının qarşısında heç bir sirri olmamalıdır. Yəni, bütün sirrini anaya açıb danışsa, mələ gəlir ki, belə hadisələrin qarşısı mütləq alınacaq. Axı, işləm, analar daha çox o da var, acı həqiqət ki, analar daha çox tez ələ verim düşüncəsində olur. Bəzən atalar heç bir işlərə qarışmır. Mən elə təsdiq bəzi elə analar vardı, indi biz elələrinə rast gəlmişik. Mənim sevmədiyim bir ifadə var. Hansı bir toya gedirsən, bir balaca qızı gəlin paltarı geyindiriblər. Bəli. Toya dəvətlilərin arasındadır və o birisi onun valideynini görəndə, oy, sən də bunun toyunu görəsən. Aha, niyə? Niyə? Məhz toyunu görəsən. Toy məncə, evlənmək məncə üçüncü, dördüncü dərəcəlidir. Sən ona qədər yetkinləşməlisən, təhsil almalısan, cəmiyyətə yararlı bir insan olmalısan, sabah quracağın ailəyə doğrudan da gözəl övladlar bəxş edə biləcəyini dərk edən bir ana olmalısın. Qadın, bundan sonra evlənməlisən. Məncə qadın tək qalsa daha yaxşıdır. Nəinki təhsilsiz və pul qazanmamış ailə qursun. Bəli. Qadın təhsil almalı, pul qazanmağa başlamalı, sonra ər getmək baya düşünməlidir. Cinsəl ünsiyyət müstəvisi və onun psixoloji tərəfli ayrı məsələdir. Mən ona qarışmayacağım, çünki Avropa buna başqa cür baxır, biz başqa cür baxırıq. Bir necə baxmağa nasıl olmayaq, cəmiyyət öz işini görür, onsa da pərdə arxasında da və digər məsələ. Biraz istəyir ki, nəsə eləyək də. Bu da, daha dərin temadır, amma qız uşağı, qadın xeylağı, əziz xanımlarımız, yəni bir də vurğulayıram, mənə Tanrı saadəti bəxş edib, mən qızların atasıyam bu dəqiqə. Və qızlarıma da bu tövsiyəm aiddir. Bacılarımıza da, azərbaycanlı qızlarımız, bacılarımız, analarımıza bu tövsiyə aiddir ki, qızınız əvvəl ayaqda, iqtisadi cəhətdən hətta ayaqda durmağı öyrənsin, sonra ailə fikirləşsin. Sabah o ər dünyasını dəyişsə, onu atıb getsə, üstünə ikinci arvad gətirsə və s. və ilaxir, o sərbəst şəkildə həyatın yenidən başlamaq qabiliyyətinə malik olmalıdır ki, intihar eləməsin. İstəmirsiniz övladlarınız qızlar intihar eləsin, onlara təhsil verin, iş verin, sonra denən ki, qızım, indi öz seçiminlə ərə get və özün məsuliyyət daşı. Təşəkkür edirəm. Çox maraqlı mübahisələr oldu, çox maraqlı məqamlara toxunuldu. Yəqin ki, nümunə götürərlər. Nədənsə bir dərs alarlar, kimsə öz övladını, öz yüngüllüyü, həyatı yüngülləşsin deyə qurban verməz. Çünki o evladı böyütmürük ki, sonda özümüzə qurban verək. Təşəkkür edirəm hər üçünüzə. Çox sağ olun. Çox sağ olun ki, gəldiniz. Və təşəkkür edirəm Sevilla Bakuya.
Xarigə xanım, sizə təşəkkür edirəm. Bilirəm ki, siz doğrudan da öz peşənizi sevən, ayağının üstündə möhkəm dayanmağı bacaran bir qadınsınız və heç kəsə möhtac deyilsiniz. Öz əlinizin zəhməti ilə qazanan xanımlardansınız və bütün xanımlara da gözəllik bəxş edirsiniz. Allah sizi var etsin. Və yenə də sonda üzüm valideynlər sizədir. Siz, xahiş edirəm, bəli, mən sizdən acizanə xahiş edirəm. Bizim sağlam cəmiyyətimizə xəstə övladları verməyin. Elə etməyin ki, bizim cəmiyyətimizdə savadsızlıq baş alıb geçsin. Elə edin ki, qoy yüksək səviyyəli bir cəmiyyətin sahibi olaq. Allah amanında.